Biz bu güne kadar anlattık, yaşadık. Hücum eləyənlərin tutulub tutulmadığı ilə bağlı bizim dəqiq informasiyamız yoxdur. Amma dəqiqləşdirilməmiş informasiyaya görə tutulanlar var. Belə bir informasiyanı əldə etdik. İnformasiya qıtlığının da səbəblərindən biri budur ki, polis, Amerikanın polisi istintak prosesində informasiyaların və ya bilgilərin yayılmasına imkan vermirlər. Dünyanın bütün sivil ölkələrində istintak gedən vaxtı informasiyanın çıxışlarını bağlayırlar ki, insanlar ola bilsin istintakın istiqamətini dəyişə bilər, yayılan informasiya və ya başqa tutuklanması ehtimal olunan insanlar qaça bilərlər, gizlənə bilər. Yəni, istənilən versiyaları burada düşünmək olur. Bütün hallarda sözün qısası budur ki, polis informasiyanı bağlayır, imkan vermir çıxmağına. Ona görə də biz çətinlik çəkirik. Sadəcə olaraq, Əhməd bəyin özü ilə biz danışanda ilk gündə. Onda hələ boğazında şilant yox idi, nəfəs alma problemi də müəyyən qədər yox idi. Onda danışa bilirdi, bəzi sözləri höccəliyə-höccəliyə, az-az da olsa çatdırmağa çalışırdı. Biz orada öyrəndiklərimiz budur ki, Əhməd bəy dedi ki, mən hücum zamanı tək idim. Amma biz sonra bildik ki, oğlu da hücuma məruz qalıb. Oğlu harada hücuma məruz qalıb, necə olub onu biz bilmirik. Hələ dəqiq informasiya yoxdur. Amma sifariş verən təşəbbüs İran olduğunu demək tamamilə mümkündür. Yəni, ən güclü ehtimal budur. Panfarsizm, İrançılıq bir düşüncədir, bir təfəkkürdür, ideologiyadır. Bunun molla qolu var İranda, bir də şah qolu var xaricdə. Bunlar eyni, yəni ki, bunların bir-birindən problemləri olsa da, amma maraqları Azərbaycan-Türk məsələsində və ya Ərəb düşmən və ya hər hansı bir çox məsələlərdə maraqlar tamamilə üst-üstə düşür. Yəni, bunun biz İran, təkcə İran məsələsi deyil, həm də ki, o birsilər də bunun gerçəkləşməsində rolları ola bilər. Təbii ki, istintak prosesi bitəcək, bunun gecə tezi vardır. Müəyyən bir müddətdən sonra bunun şahidi olacaq ki, törədənlər kim olub, kimliyi kim olub, nə üçün eləyiblər, nə üçün olduğu da bəlli olacaq. Ki, Əhməd bəyin əlbəttə bu ictimai-siyasi fəaliyyətini biz gözdən keçirəndə Əhməd bəyin əsas dostlarını da biz görə bilirik. Burada Azərbaycandır, Türkiyədir və onun düşmənlərinin də başında gələn kimlərdir? Təfəkkür olaraq panfarsizm, paniranizm və təbii ki, erməni faşizmi adında bunun ətrafına toplamaq mümkündür. Yəni, bütün hallarda, amma yenə də istintaqın bitməsinin zaman məsələsidir. O bitəcək, hər şey sənədi ilə, subutu ilə çıxacaq ortalığa. Onu biz görəcək. Mən hər zaman sənə vətən sevdim.